Muğənniz Tacir Şahmalıoğlu həyat yoldaşı Cəmalə xanımla birlikdə A TV-nin Zaurla Günaydın proqramının qonağı olub. Biqaz Baku WS istinad edən xəbər verir ki, müğənniz verilişdə məzəli söhbətləri ilə yadda qalıb. İfacı xanımın kənd qızı olduğunu və Bakıya gələrkən qarşılaşdığı çətinliklərdən danışarkən zarafat edib. Həyat yoldaşım bibimin nəvəsidir. Mən bunu alıb Bakıya gətirəndə Soğşi şey bilmirdi. Binaya belə baxıb soruşurdu ki, bu nədir belə? Deyirdim ki, binadır, içində adamlar yaşayır. Qardaş, indi mənə olduğu yeri telefonda konum atır ki, gəl. Ora qədər böyüyübi. Mənim işim çətinləşib. Cəmalə xanım həyat yoldaşının bu zarafatını cavabsız qoymayıb. Sən 17 yaşında uşağı alıb gətirmişdi. Tacirin bu sözləri hər kəsi güldürdü.